Salam, hər vaxtınız xeyir olsun, dəyərli borçalılar, dəyərli iloğlular. Bugün mən sizlərlə bir insan haqqında paylaşım etmək istəyirəm, hansı ki bizim fəxrimizdir. Yaxın günlərdə Türkiyədə ən tanınmış otellərin birində, ən tanınmış bir təşkilatla, deməli orada jüri olaraq iştirak etdi, o da böyük bir fəxrdir. Bunlar haqqında özü danışsa yaxşıdır. Öncə sizi tanıyaq, özünüz haqqında danışın və mən bilirəm ki, yəqin ki, o Türkiyəyə qədər bundan öncə də uğurlarınız var. Sizi təsviflər olsun ki, çox az tanıyırlar Gürcüstanda. Xahiş edirəm, əziz dostlar, uğur qazanan insanlarımıza dəstək verin, paylaşın. Nə olar ki? Nə olar ki? Biz də bu ölkədə yaşayaq, sevək, uzaqlara getməyək, dəstək verən ölkələrə getməyək. Uğur qazananların biri Vəfa xanımdır. Özünü təqdim etsin daha, özü yaxşı olur. Mən sizi təbrik edirəm başdan. Çox sağ olun. Buyurun, danışın Türkiyədə nə oldu, nələr baş verdi və bütün həyatdakı kariyeranızı tanımaq istəyirəm. Mən Vəfa Bədalova saç üzrə stilist kimi işlərimi təqdim edirəm və çox dövlətlərdən, çox millətlərdən tələbələrim oldu 100-dən artıq və mən həmişə çalışıram ki, yeniyetmələrimizi öz peşəmdə öyrədim və onların əllərinə sənət verim və onlar da öz ayaqlarının üzərində dura bilsinlər və mənim özümdə bununla da əlaqədar öz biliyimi daha çox mükəmməlləşdirmək üçün xaricilərə gedirəm, gəlirəm öz devlətimdə, öz xalqıma xidmət edirəm və bildiyim MEY Akademiyası var Türkiyədə. Bəli, mən Türkiyədə 4 il yaşamışam. Çox tanınmış bir akademiyadır. Bəli, və həmən o akademiyanın üzvüyəm mən. Və hər ildə 2-3 dəfə böyük seminarlar keçirdik və mən orada iştirak edirəm. Və özümün əl işlərini, qeyri-adi saçlarla orada mən iştirak edirəm. Və bu ildə sağ olsunlar, məni bir juri kimi təqdim etdilər. Artıq juri oldun. Öncə Vəfa xanım iştirakçı oldu, indi isə juridir. Yəni ən yüksək dərəcəyə çatdı təbii ki. Davam et. Bəli. Və belə də davam edirəm və çalışıram ki, bunu başqa insanlara da ötürüm və yeniyetmələr, tələbələr götürüm və onlar da özümlə bu sahələrə qədər, bu tələbələrə qədər qaldırırlar. Yəni sizin müəllimlik dərəcəniz var. Bəli. Yəni ustasınız. Özümün də çoxlu ödüllərim, Oscar'ım hətta var, hətta 100-dən artıq. Siz təqdim edin, zəhmət olmasa bir göstər. Siz göstərin nəyiniz var, sertifikatları bir anlatın. Sertifikatları anlatın, qalxın ayaq. Amma mən çoxları qoymamışam, mənim. Olsun, evdən, yəni buradakıları göstərin, evdəkiləri də ayrı görərik, yəni evdən göstərin. Başqa otaqlarımızda da var sertifikatlarımız. Evdə də çox yerini qoymamışam, çünki bizim otağımız balaca olduğuna görə yerimiz yoxdur qoymağa. İndi nəyiniz var, onu göstərin. İnşallah irəlilərdə başqa bir salonlar fikrim var, daha çox irəlilərə getmək, onda daha çox Oscar'larını qoya bilərəm. İnşallah başqa şeyləri mən göstərim. Mən oxuduğum müəllimləri George Kott-dur və Azərbaycanda oxuduğumdur, Bayram Karakaş'ın təqdim etdiyi sertifikatdır və bunlar da ciddi sertifikatlarımdır. Kimi? Bəli. Maşallah. Əsas mənim də maraqımda tibbi tərəfdir. Bəli, oturun, davam edin. Buyurun, əyləşin. Başqa yeni Vəfa xanım, başqa gələcəkdə hansı planlarınız var, dəvətlər haradır? İnşallah, mən gözəl fikirlərim var ki, mən bundan sonra Avropa ilə istəyirəm, bəli, Avropaya əlaqə qılacağım və onlarla bir neçə təkliflərim var. İnşallah bu illərdən sonra mən xaricə Avropaya gedəcəm. Təbrik edirəm. Belə bir gözəl arzularımız var. Təbrik edirəm. Dəyərli dostlar, mən Vəfa xanıma sizlərə tanış etməyə çalışıram. İnşallah ki, bunu çox insanlar tanıyır. Amma tanımaya bilərlər borçalının fərqli yerlərində. Məsələn, Bornistə, Dumanistə, ondan sonra elə qara yazı olsun. Gəlinlərimizi dəvət edirik, gəlsinlər, o şən günlərini, özəl günlərini Vəfa xanımın əlləri ilə həyatlarına sevgi qatsınlar, məhəbbət qatsınlar. Sağ olun, hələlik bu qədər borçalının istedadlı insanlarını tanıtmaqda, paylaşmaqda çalışacağım. Sizlərdən də xahiş edirəm, bəyənin, paylaşın. Vəfa xanım, olarsa telefon nömrənizi də bildirin ki, sizinlə
sizi tapmak isteyen, sizden ders almak isteyen, sizin o kızıl ellerinizden istifade etmeyi isteyen insanlar gelsinler. Burasının adresini bilirim ve nömerinizi deyim. Marmioli, Rustaveli Küçesi, 118. binada kalır salonumuz. Vefa Güzellik, nömresini deyim. Vefa Güzellik Merkezi, nömremiz 593-17-50-05. Sağ olun, görüşmek üzere. Helalik. Держит.